günleri Kosmalyan Kəlbəz avtomobil yolunun 10-cu kilometrliyində Dağlar Qapısı deyilən ərazidə dağ uçqunu baş verib. Uçqun nəticəsində yolun hərəkət istiqamətinin təxminən 50 metr məsafəsi böyük qaya parçaları ilə yol tam örtülüb. Xoşbəxtlikdən uçqun zamanı ərazidə xəsarət alan olmayıb, lakin yolda hərəkət tam dayanıb və 150-dən artıq avtomobil yolda qalıb. Yol rayon mərkəzi ilə 50 yaşayış məntəqəsini birləşdirən əsas yoldur. Lerik rayon Fövqəladə Hallar Komissiyasından bildiriblər ki, əraziyə yol istismar idarəsinin texnikaları və canlı qüvvəsi cəlb olub. Yol istismar idarəsinin əməkdaşlarının və texnikanın müdaxiləsindən sonra yol açılıb. Hazırda ərazidə yolun tam açılması istiqamətində işlər davam etdirilir. Şalə Bayramlı, Sərraf Mirsəfəroğlu, Səs TV, Lerik.